Şəmsi, xahiş edirəm, gəl oğlumu təbrik et. Bir də alqışlayın Şəmsini. Yəni, Oqtay deyirəm ki, sən Şəmsi kimi atan olur. İlk dəfə mən bu kostümü sənə görürəm. Hər kimə ata demirlər, hər kimə toy sahibi demirlər. Sən toy sahibisin, millərlə toyda. Valla, nə deyim, ay Şəmsi, canın toyda çıxıb. Yəni, üzr istəyirəm sənin ifadəmi görə. Sənə də bir gün Allah qismət eləyir, valla. Bir də oğlumu təbrik elə, xahiş edirəm. Axşamınız xeyir olsun. Oğlumu təbrik eləməyinə mən hər bir ata kimi hamı öz övladını həmişə dua edir. Mən də o dualarımı eləmişəm. Mən bayaq bir söz dedim ki, mən bu toy təşkilatçılığına başlayanda və son bu günə qədər mən biraz böyük çıxmasın. Özüm özümü bir də kəşf elədim ki, mənim bu qədər dostlarım var. Mən hamıya minnətdarlığımı bildirirəm. Üzr istəyirəm musiqiçilərdən. Burada böyük musiqiçilər əyləşib. Yaşından, stajından, hamısından. Bir-birində adlarını çəkmirəm. Və gələn qonaqlar, gələn dostlar, rayonlardan gəliblər, kəndlərdən gəliblər. Mən hamınıza təşəkkür edirəm. Çox sağ olun ki, sahib gəlmişsiniz. Çox adam da mən zəng edib deyəndə və yaxud da deyəndə ki, uşaq üçün toy edirəm. Deyib, bilirəm, gələcəyəm. Yerim məndən yaxşı bilirdilər. Valla nə deyim mən? Hamınıza yenə də deyirəm, təşəkkür edirəm. Bizim nəhəng bir qarmon ifaçısı, Avtandır müəllim burada əyləşib. Və ya Zakir müəllim burada idi. Mənim də özüm qarmon ifaçısı sayılıramsa da. Avtandır müəllimin bir yaxşı sözü var ki, bugün qarmon çalandan bayramıdır. Bəli. Mən öz toyumdan sonra hələ toy eləməmişəm. İlk toyumdur. Burada yaxşı bir balaca stajirovka keçdim. Kim toy eləmək istəsə soruşsa məndən öz yardımımı əsirgəmərəm. İlham, çox sağ ol. Hamınıza təşəkkür edirəm. Sağ olun. Şəmsi, fürsətdən istifadə edib Şəmsi öz oğlu toyunda bir dənə qarmon ifa. Necə məsləhətdir? Sənə and verəm Oqtayın canına. Oqtayın canına, Oqtayın canına. Şəmsinin ixtiyarı yoxdur ki, atqaz eləsin. Niyə? Niyə? Ona 3 aydan, 1 ildən, 2 ildən, 5 ildən sonra özünü axtaracaq efirdə. Ona görə vacibdir. Burada da sən yaxşı bir tarixi söz deyib burada. Sən deyəndə ki, biz qarmon çalanların bugün bayramı deyir. Deyir, ona görə mən klarnet götürməmişəm. Thank you.